burada biz Qaraçuxur qəsəbəsindəyik və bizim fəxrimiz, şəhidimiz Muxtar Qasımlının evindəyik. Hal-hazırda yanımda atası Əli dayı və qohumları, yaxınları, dostları yerləşib. Bizim şəhidimiz, fəxrimiz, Muxtar qardaşımız şəhid olmamışdan öncə də bizim fəxrimiz idi. Fitness üzrə Azərbaycan çempionu. Və bir tərəfdən valideyn acısı, digər tərəfdən təbii ki, valideynləri də övladımla fəxr eləyir. İstəyərdim atasının da fikirlərini alım. Allah onun cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Gün o gün olsun ki, Ali Baş Komandımız Şuşuya bayrağımızı sancsın. Yəqin ki, o vaxt biz dincələcəyik biraz. Bir balaca, ən çox istədiyimiz, şəxsən mənim istədiyim bu ola bilər. 7 gündür, bəlkə də mən, bu 7 gün mənlə ötəri bir saat olur. Elə bir hələ ki, yuxudayam, inanın. Çox gözəl idmançı idi, bilirsiniz, arzuları var idi. Yəqin ki, istədiyi bir qız olub, mən ona yanıram. Toy olmadı, nişan olmadı. Bu acılar həmişə bizimlə olacaq. Bunu unutmaq qeyri-mümkündür. Bilirsiniz, Muxtar uşaqlıqdan qeyri-adi uşaq olub. Qeyri-adi idi. Cəhdliyi var idi, dəcəlliyi var idi. Bax, üzbəyüz müəlliməsi var, üzbəyüz evdə yaşayır, həm qohumumuzdur. Birinci sinifdən 8-ci sinifə kimi müəlliməsi oldu. İndi onun dedikləri yadıma düşür. Səhər-səhər hərdən ən çox heç kim olmur. Bayraq çıxıram şəkilini görəndə atayam da. Təbii ki, ağlamalısan, haykırmasan, ürəyin parçalanır. O da çıxır. Müəllimənin qətbə müəllimədir. Və görürəm, o da başlayır ağlamağa və sakitləşdirir məni. Deyir ki, hamını birinci sinifdə uşaqları yığırdım ki, kim nə olacaq, əlini qaldırsın, bu 5 yaşında gedib məktəbə, hamdan tez qışqırır, əlini qaldırır ki, mən əsgər olacaq, mən əsgər olacaq. Həqiqətən də elə idi, səliqəli idi, disiplinli idi. İdmanı da ki, uşaqlıqdan sevirdi. Burada yanımızda idman məktəbi var, kickbox üzrə. Ora getdi, biraz futbola getdi. Ondan sonra da əsgərlik, TTM-ə gəldi. 3 ay hərbi təlim keçəndən sonra Bəyan Tərbiyəsi Akademiyasını tutarmışdı. Təzədən bir də daha qalq, 9 ay. Ondan sonra yenidən evə dönəndən sonra da bu ən çox bu təmiz şəhər var idi, mühafizəsi işləyirdi. Sonra bu Azərqolda getdi, Azərqold şirkətlər qrupudur. Mən şəxsən təşəkkür eləmək istəyirəm Zakir müəllimə, sədrə. O qədər gözəl bir kollektivmiş ki, mən İnana bilmirəm ki, abi, insan bu qədər sevilə bilərmiş mi? Bax, həm təmiz şəhərdən, həm Azərqoldun özündən, bəlkə də dəfin günündən bu günə kimi hər gün buradadırlar. O kollektiv, elə kollektivlə qürur duymaq lazımdır. Da mən atayam, insanam. Bilirsiniz, o, bizə sadəcə diqqət, diqqət. Deyirsiniz, iş yoldaşları, dostları 7 gündə demək olar, hər gün buradadırlar. Hər gün, hər gün. Biz bunun şahidini olduq, həm oxuduğu 287 sayılı zəkalar liçeyində dünənlərim. Aygün xanımın özü gəlmiş, direktorun özü. Ona təşəkkür edirəm şəxsən. Gecə baxıram da insanlarda ruh yüksəliyi o qədər yüksəkdir ki, belə baxıram, dəfinində bəlkə burada sizi inandırın, bəlkə 5000, 6000, bu küçələr bütün bağlıydı. Ümumiyyətlə, döyüşlər də birbaşa bizim üstünlüyümüzlə keçir, şükür Allaha. Muxtar qardaşımız kimi igidlərimiz orada döyüşürlər vətənimizin ərazi bütövlüyü uğrunda. Bu aralarda biz nəyin şahidi olduq ki, dövlətimizin birliyini, şəhidi qarşılamaq, hər yerdə bayraqlar. Bayraqlar ən önəmli şey odur. Bilirsiniz, həqiqətən də insanlarda o ruh yüksəliyini qaldırmaq çox böyük şeydir, əsas məsələ odur. Ona görə insanlarda bir inam var, dövlətə qarşı bir sevgi var, həqiqətən. Məsələn, 10 il bundan qabaq belə deyil idi. Açıq demək lazımdır. 10 il qabaq belə deyil idi. Şəxsən məndən soruşsaydılar 10 il bundan qabaq, mən də o sözü deyərdim. Amma bir gün görürəm ki, yox, bir gün elə deyilmiş.
Bizim də layihə olaraq məqsədimiz nədir? Bu cür igidləri hamı tanısın və hamının da burada əyləşənlərin, ümumiyyətlə, hər bir kəsin borcudur ki, bu insanları üzbəüz, bütün bu insanlar haqqında hər bir məlumatı olsun. Çünki onların hesabına biz bu dəqiqə oturmuşuq. Onların hesabına hal-hazırda ölkəmizdə, yəni hamı öz işinə məşğuldur, uşaqlar bağçaya gedir, məktəblər məktəbə gedir, amma onlar bu dəqiqə döyüşürlər. Və bu görüntüləri göstərməklə biz gələcək nəsilə də məlumatlar kifayət qədər ötürürük ki, yəni baxın, belə bir igidlər olub. 100% əminəm ki, indən sonra yetişən nəsil daha da vətənpərvər olacaq. Siz düz məsələyə toxundunuz ki, 10 il öncə bu belə deyildi. Biz türklərə baxırdıq, onların adi futbol oyunlarında, dəstəyə komandası, adi şəhidin qarşılamağına baxırdıq. Biz fikirləşirik ki, yəni nə gözəldir də, bizdə təəssüflər ki, belə deyildi. Amma hal-hazırda biz... İndi bizdə onlardan yüksəkdir. Bax, bu dəqiqənin olur, hal-hazırda inanın ki, oradan yüksəkdir. Bilirsiniz, torpaqlar heç bir vaxt elə belə azad oluna bilməz. Şəhidlər mütləq olmalı. Azılar olacaq, amma az olsun. Ona görə də bu şəhid ataları, o qədər anaları onu ancaq çəkən bilə bilər. İnanın, ancaq onu, yoxsa belə ömrü boyu heç vaxt onu sıradan bir adam, onu başa düşə bilməz. Onu fikirləşirəm ki, bunlar uca bir yerdədirlər, ona inanıram. Əmin olun ki, birincisi, övladımızı bu dəqiqə bütün Azərbaycan və dünya Azərbaycanları tanıyır və onunla fəxr edir. Bu ana kimi təbii ki, sizin oğlunuz böyük uğurlar olub, amma hal-hazırda isə bütün Azərbaycan fəxr edir ki, belə bir oğullar var. Könüllü şəkildə o həm Tovuz döyüşlərində və yazılmışdır, həm bu döyüşlərdə də Füzuli, səhvimizə Füzuli istiqamətində. Şəhid olub, amma bir şey də yadında salın. Bunun ən böyük şeyi manga komandir olub, birinci hərbi qulluqda olanda. Demək, bunlar bu Ağdaş postuna ermənilər hüzum verədilər. Bu bir illik sulubdaydı da. O təxsis olunandan sonra o il yarımlar qalmışdı orada. Demək, erməni kəşfiyyatı hücum olanda orada elə bir əl qumbarası atılmışdı, orada 3 nəfər şəhid olmuşdu. Təxsis olunandan sonra bu biraz əsəbi idi. Pastayan yatdığı yerdən durub qalxırdı. O da nədən əmələ gəlirdi? Hər 2 saat, 2 saat insim var, sən daha yaxınlaşsan. Sən də post olmuşsan da, qaraldı döyüşlərdə. Hə, qaraldı dururlar, çətin bir məsələdir. Hə, sən də olmuşsan da, tembol siz daha yaxşı bilərsiniz. Hər il inanın ki, onların Qaxa, İlisuya gedirdi. Gedirdi, onlara qəbirlərini ziyarət edirdi. Yəni, bilsən, onda bir qeyri-adil dostluq, dosta sədaqat, vətənpərvərlik, ən önəmli şey də disiplin. İnanın ki, o qədər disiplinli adam idi ki, uşaq idi. Mən, bir insan onu sadəcə düyü ilə qidalana bilər. İdmansız idi də, o bodybuildingdə Azərbaycan çempionu. Avropaya hazırlaşırdı. Deyirlər, Əli dayı, qurban olun, buna mütləq bir ad verilməlidir. Məktəbinə, o, biz nə, hara gedək, neyniyək? Elə qalıram, deyirəm, nə deyim vallaha, mən onu siz bilərsiniz. O sizdən asılıdır. Mən özümdə bu qəsəbədə böyümüşəm də, 146-da oxumuşam. Hədə onda Muxtarı da yaxşı. Bəli, bəli, tanıyırıq. Təbii ki, tanıyırıq Muxtarı və dostlarımız da, ümumi dostlarımız da var. Təbii ki, bütün şəhidlərimiz yadılın ama... Bütün şəhid, Allah cəmi onlara rəhmət eləsin, cəmi. Şəhidlər heç vaxt biri-birindən ya generalı, ya əskəri. Nə artıq deyil, nə, orada hamı eynidir. Allahın məqamında o hamı eynidir. Bu döyüşlərdə vətəndaşlarımızla mübarizə aparır, müharibə aparır. Kimin nəyə gücü çatdı ondan? Kimsə, məsələn, əskərlikdə deyil, hərbidə deyil, döyüşdə deyil, amma maddi yardım edir. Bax, dəfələr olmuşuq döyüş bölgəsində çəkilişlə. Hamı əlindən gələn edir, kömək edir. Burada çox dövlətin birliyi görünür burada. Yaşına asılı olmayaraq hər bir kəs. Dünən saytlarda bir şey paylaşmışlar. Aqsaqqal kişidir, 180 manat sonuncu pulunu gətirib, Allah ona can sağlığı versin. Orada çəkmişlər ki, o Aqsaqqalın əhqabları belə cırıqdır, köhnə əhqabları, amma pulunu bu nədən danışır? Yəni vətənpərvərlik ruhsuz, o qədər yüksəkdir, torpaq həsrəti. Bilirsiniz, ən dəyərli şey həyatda torpaqdır. Torpaqdır, torpaq həsrəti. Bu elə belə deyil, bizim torpaqdır, yəni bizim torpağı alıblar olar. Ona görə biz öz torpağımızda vuruşuruq, ona görə cəsarətlə danışırıq. Biz heç kimi bizim başqasının torpağında heç vaxt gözümüz olmuyor. Mübariz
hansı var? Qalx, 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 bəli, bəli. İnan Allahım, ona bir düşür, bəlizə oxuyurdu. Ben de danışdım özümle düşürüm. Bir de gördüm, deyanır, deyir, İsmir, məhbərindən nədir? Deyir, məhbərindən, sən bunu haradan tutdun bu sözü burada? İnan ki, sözleri oxuya-oxuya, o cümlələrdəki sözleri xırdalığına gedirdi. Hərdən indi, valla, görürdüm ki, gözləri də dolu və göz yaşları məndən gizlədi. Bax, Muxtar belə bir uşaq idi, belə bir oğlan idi. Hərdən tez-tez mənə deyirdi ki, demirəm, biraz zarafatçı idi. Mən o birinci, mən deməzdim birinci, ikinci Qarabağ döyüşü, birinci Qarabağ döyüşündə iştirak etmişəm. Mən hər tez-tez mənə verdiyi sual idi, sınma döyüş olsa gedəcəksən. Deyir, belə bir zarafat, belə bir zür, belə hökümlü, komandir kimi. Deyirdim, gedəcəm də, gedəcəm, gedəcəm, deyir, mən də gedəcəm, abla, mən də gedəcəm. İnan Allah, özür özürəm ki, bəlkə də o qədər zarafatçıl idi ki, bir əvvəli daha deyirəm ki, bəlkə də bir gün qabağıma çıxacaq, Sımra inanmışdım mənim ölümümə. Bak, bu dərəcdə mən onun zarafatın elə bil ki, haradasa o arzu ilə dayanmışam. Çətindir, çətindir. Məni yandıran, bir atak kimi ən çox yandıran arzuları yarımçıq qaldı. Deyirdi ata, inan ki, sən dedi, mən səni bilirsən, yəni necə deyim, mənə heç sinə lazım deyil. Mən hər şeyi özüm qazanacağım. Həqiqi deyil idi. Ekonomculuydu. Bir gün patmanatını belə şeylədim, qəpilər belə töküldü. İnan ki, bu da baxdım, 5 qəpilər tak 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 düşür, mən də bunu tez yığdım, mən patmanatını yiyirəm, nəsə töküldü. Həm belə götürdüm, deyil, mən buna deyirəm sən, dedi, ayata, bunların qədrini bilmək lazımdır. Yığırsan qəpik-qəpik manat olur. Sən qədrin bilmədin. Və bu sözü mənə hərdən deyirdi. Vaxtı ilə bunlar maşınları da olub, yəni bu, necə deyim? Hər şeyləri olub. Yəni o qədər sən də deyən durum deyim bu. Demək çatmayan bunun bir o vətənpərvərlik var idi. Bax, imində bu torpaq həsrəti. Yox, yaxşı uşaq idi. Ali bu mənim nəvəmlə qonşuda biri var. Şuluqluq edirdi. Qonşudur. Nəvəmə deyirdi, zavul, bu qarın nədir? Yəni bu bədən. Sən hələ uşaqsan. Boşalayım, onu tərbiyə vermək öyrədəcəm. Ayazı, qonşu, balıcan. Zavul, sən də deyirdi, idmana qaracam bu. Hər bir istedad var idi uşağın daxilində. Hər bir, hər tərəfli. Hərbiçi kimi, hərbiçi. Bax, hərə bir tərəfdən tanıyır onu. Hərbiçi kimi, zabit kimi. Yadındadır, babaya Əli dayı dedi, o TTM-də oxuduğu dövr mənə yadıma gəlir. Bir müddətdən sonra dedi ki, mən oxusam, mən Bakıda saxlayırlar. Mən Bakıda niyə qalmalıyam? Təsəvvür edirsiniz bu nə deməkdir? Mən deyir, Bakıda niyə qalmalıyam? Mən hə, ona görə dağa getdi. Həmin o bayaq dediyim mahnının sözlərini xırdalayan uşaq, Allah canını sağ eləsin, Bakıda da qulluq edən hərbiçilər bizim qardaşlarımızdır. Yəni bu döyüş bölgəsinə, torpağın üstündə xidmət eləmək istəyirəm, deyir Simran. Asfaltın üstündə xidmət eləmək asandır. Demək ki, Simran, bir dəqiqə, Gədəbəyin Qarabağlar kəndi, ən axırıncı Toskada, Ağdaş postu. İnan ki, 40 kilometr piyada gəlmişdi şimdi qarlar, 40 kilometri. Oradan gəlib reş aparırlar, qalxırlar yuxarıda. Əlləri inəydi oradan gələndə, Allah'a and olsun, qabar-qabar, odun qırmaqdan. Mən ona yanıram ki, bu uşaq o qədər əziyyət çəkmişdi ki. Bayan atası dediyi kimi, həqiqətən də qeyri-adi uşaq idi. Yəni, həmişə seçilir, tabi, dayı olaraq mən bazım uşaqların həmişə bu, tamam başqa uşaq idi. Yəni bunun o vətənpərvərliyi, bunun torpağını sevməyi onu elə bir ki, ürəkdən həmin torpağa bayaq dostuda qalışdı. O torpağa bağlı bir oğlan idi. Valla bu nə deyim, bu öz torpaq uğrunda, bu Azərbaycan torpağının bütövlüyü uğrunda şəhid oldu. Bu şəhidliyi ilə həqiqətən biz də fəxr edirik ki, bizim belə uşağımız var. Bu şəhidliyi ilə də həm özünü uzatdı, həm bizim başımızı uzatdı ki, vətən uğrunda, torpaq uğrunda yetişə bilərdi. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah təala yəni bizə o günü göstərsin ki, bütün torpağımız alsın. Onda bayaq bilsin. Hardasa bir təsəlli taparaq, hardasa bir mənlə bir balaca məsələsi yüngülləşərik ki, torpaq da oradan da alındı. Biz də layihə adından Muxtar qardaşımızın təbii ki, elədiyini heç 1%-ni eləmirik. Amma biz də çalışırıq ki, yəni o cür oğulları hamı tanısın. Sizə təşəkkürümü bildirirəm. Sağ olun. Yenə təşəkkür edirəm sizlərə, gəncliyə. Yəni bizim elə bilmədiyimizi, bax bu imində mənim oğlum, siz gənclər elədiniz.
fikirləşirəm ki, muxtac kimi gənclərimiz 10 minlərlədir. Qoy 100 minlərlə olsun, amma həqiqətən də mən istəyərdim ürəkli olsunlar.